تبارك الذي بيده الملك وهو على كل. Sual verir ki, bəzi qardaşlar şəkil paylaşır ki, gör əlində Quran çox olur ya WhatsApp və sonra da ən çox paylaşım elə ondan daha çox gəlir. Belə qardaşlara nəsihət edərdiniz. Yəni Allah Rasulu sallallahu aleyhi ve sellem bir şeyi əmr edərdisə, onu ən birinci yerinə yetirənlərdən olardı və bir şeydən çəkindirərdisə, ən birinci də özü ondan çəkinənlərdən olardı. Və ona görə də insanın etdiyi nəsihətlərin, tövsiyələrin insana təsir etməsi üçün gərək birinci özü onu yerinə yetirsin ki, onun təsiri olsun. Əgər yox, insan özü əməl etmirsə, o olunan tövsiyələrin də bir insana böyük bir təsiri olmur. فَبِعِزَّتِكَ لَأُوِيَنَّهُمْ أَجْمَعِينَ إِلَّا